Şuna qulaq asaq yenə. Məmuniyyətlə. Sabirə, qalma nigaran ki, müsəlman oxumur. Sabirə, qalma nigaran ki, müsəlman oxumur. Deyişib çərxi fələk, hindi müsəlman oxuyur. Tənələrdən yorulub dəngəsər olmuş kişinin özü bir yana, qızı arvadı üryan oxuyur. Elə ki, bir qədər ətləndi cumhur mikrofona. Elə ki, bir qədər ətləndi cumhur mikrofona, sanki sübdan sökülür, hində xoruz ban oxuyur. Bu fonoqramı inan anlamıram ki, nədir bu? Dodağı tərpənir, amma sözü daldan oxuyur. Ad alan kəs neçə ton astadan ifa eləsə, ad verən də o qədər tonda yuxardan oxuyur. Elə bil incə yeri qaflar arasında qalıb. Qoyub Allah yoluna ağzına hədiyan oxuyur. O zamandan ki, vətən qeyrəti tərpətdi bizi, bax o gündən elə qız tərpənir oğlan oxuyur. Qız gəlin namusu tapdaqların altında ikən, hansı haqqı ilə çalıb Azərbaycan oxuyur? Şahmənəm operasın, sən demə buş bəstəliyib. Daşnağın partiyasın burada köçəliyən oxuyur. Ehtiyac şir kimi oğlanları fağır elədi. Tülkü fitvasında çaqqal şirə meydan oxuyur. Şükr elə Tanrıya pünhan, bu çətin gündə səni kimi dildə, kimi əldə, kimi pünhan oxuyur.